Respublikanın ən böyük magistral suvarma kanalı olan Yuxarı Qarabağ kanalında işler sürətlə davam edir. Mənbəyini Mingəçevir su anbarından öz axımı ilə götürən kanal ölkənin 6 rayonunun ərazisindən keçməklə 11 rayona xidmət edir. Kanalın uzunluğu 172,4 kilometrdir. Kanal üzərində 19 ədəd hidrotexniki qurğu, 32 ədəd körpü, 12 ədəd səviyyə qaldıran qurğu, o cümlədən 45 ədəd paylayıcı qurğu, digər sifon və borulardan ibarət paylayıcı qurğular yerləşir. 2022-ci ilin yaz-yay suvarma mövsümünə hazırlıqla bağlı kanalda cari və əsaslı təmir işləri aparılır. Hidrotexniki qurğularda təmir işləri aparmaqla yanaşı, eyni zamanda kanalın bəndlərində bəndlərin alçaq və ensiz yerlərinə torpaq daşınıb tökülür, bənd bərkitmə işləri aparılır. Eyni zamanda kanal lil çöküntülərindən, kanal yamaçlığının kol-kostan təmizlənməsi işləri mütəmadi olaraq aparılır. Mingəçevir su anbarında suyun səviyyəsi ötən illə müqayisədə 2 metrdən artıq təşkil edir. Önəmli əhəmiyyətə malik olan yuxarı portal başqurğusundan rayonların suvarma su limitə və tələbata uyğun olaraq tam ödənilir. Mingəçevir su anbarından Qarabağ kanalının aşağı portal başqurğusunun çıxış hissəsidir. Burada dayanmışıq. Yani buradan biz hal-hazırda bugünkü günə 95 kubmetr saniyə su götürürük ki, bu suyu da təsərrüfatlara limitə uyğun olaraq və tələbata uyğun olaraq rayonlara bölgüsündən su veririk. Yuxarı Qarabağ kanalının daxili yamaclığında olan kol-kos daimi olaraq təmizlənir, daxildə olan nilqatı texnikalar vasitəsilə kanaldan xaric olunur. Kanalın keçdiyi rayonların ərazilərindən Yuxarı Qarabağ kanalı istismar idarəsinin texnikaları cəlb olunub.